Gürcistan'a gedən gündə gedib bir haftadan sonra izləməni hiss etməyə başladı və bu açıq şəkildə izləməkdi. Bu 2 il müddətində bu davam etdi. Amma son, mən həbs olunmamışdan son 3-4 ay ərzində artıq bu izləmə açıq müstəviyə keçmişdi və bizi izləyən şəxslər sanki nümayiş etdirdilər ki, bizi izləyirlər. Kimlərlə görüşürük, harada olmuşuq, kimlərlə ünsiyyət qururuq, nə işlə məşğul. Çox geniş, belə bizim həyatımızla bağlı ən xırda detallara qədər bizim bank hesablarımız, bizim hətta nə almışıq, nə satmışıq, ən xırda detallara qədər onlar Gürcüstan hökuməti ilə birlikdə bizi izləyirlər. Bizim bank hesablarımızı nəzarətdə saxlayıblar. Bu, Gürcüstan hökumətinin razılığı olmadan qeyri-mümkündür. Mən oğurlanmamışdan bir müddət əvvəl Gürcüstan bizə oturum verməkdən imtina eləmişdi. Amma bizə heç bir açıqlama vermədilər. Sadəcə bizə demək istəyirdilər ki, siz təqib olunursunuz və Gürcüstanda yaşaya bilməzsiniz. Həmin imtinadan çox qısa müddət sonra mən oğurlandım Azərbaycan gətirdim. Ukraynanı ona görə seçdim ki, Ukraynada getdim, baxdım, orada demokratik mühit var. Şaşırdım ki, içimdə Niderland Krallığının pasportu. Mən nə olacaq ki, mənə nəyə gələr, gəlmişəm, buradayam. Cinayətim yox, heç kəsdən almamışam, aldatmamışam. Heç bir şeyim yoxdur, cinayət yoxdur. Mən jurnalistika fəaliyyətlə məşğulam. Və buna görə davamlı getdim, gəldim. 2017-ci ilin oktyabrında məni izlədiklərini hiss edirdim. Zakir Qaralov Ukrayna xüsusi xidmət orqanları və Ukraynanın baş prokurorluğu Lutsenkoya şəxsən yazmış ki, mən Saakashvili ilə birləşib Ukraynada dövlət çevirəm, Niderland Krallığının agentiyəm və Niderland Krallığının agenti olduğum üçün onlar üçün də təhlükəliyəm. Polisə şikayəti var. Və Bakıxanov ölümündən sonra məlum olur ki, o 6 nəfərdən 5 nəfərini çıxardıblar, 1 nəfər qalıb şeydə. 1 nəfər vardı cinayətçi qaldırıblar. Bakıxanovun izahatları,
Bakan verdi ərzə, yoxa çıxıb itib polisdə. Biabırçılığa baxın ki, görün 21-ci əsrdir və biz gəlmişik və Azərbaycana getmək nəinki təhlükəli, hal-hazırda mən Türkiyəyə getməyi artıq təhlükəli bilirəm, Ukraynaya gedə bilmirik, Rusiyaya gedə bilmirik. Gürcüstan Azərbaycanlı mühacirlər üçün təhlükəliyir. Orada Gürcüstanda təhlükəsiz şəkildə yaşaya bilməzdir.